Hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə Abşeron Masajı qəsəbəsində avtobus dayanacağından 100 metr aralıqda yerləşən belə bir həyət evimizlə tanış edirəm sizə. Evimizin həyət yanı sahəsini videonun irəliyən dəqiqələrində açıqlayacağım. Evimizin bərbaşdan qiymətini açıqlayayım sizə. 45 min manatla satışa çıxarılıb, real alıcılarımıza endirim də olunacaq. Evimizin sənədi birbaşa paket kupçadır, yəni ipotekaya tam yararlıdır evimiz. Hal-hazırda biz evimizin qonaq otağındayıq. Baxın, gördüyünüz əşyaların hər birisi o qiymətin içərisində qalacaq. Tam dolu əşyalarla verilir. Bir çıxacaq televizor. Gördüyünüz çıraqdır, divandır, stoldur. Mətbəxdə baxın, mətbəxlə tanış edim sizə. Mətbəx mebelidir, soyuducudur, stol, stuldur. Hər bir əşyası qalacaq. Mətbəx. Onda qeyd edim ki, evimiz yeni məktəbə, ara supermarketə, bağçaya yaxın bir ərazidə yerləşir. Avtobus dayanacağından maksimum 100 metr aralıqda yerləşir. Evimizin yataq otağını göstərim sizə. Baxın, gördüyünüz bu şkafdır. Evimizin isidilməsi kombi sistemidir. Baxın, kombi bütün otaqlara çəkilib tam hazır. Yataq dəstidir, qalacaq. Sanitar qovşağı göstərim ki, baxın, bütün aksesuarları qoyulub, tam hazırdır. Evimiz 5 daş kürsü üzərindədir. Pəncərələrin deşotkaları qoyulub, tam hazır. İstiqlavat olunub. Zizləmiş hissəsi gördüyünüz kimi su sayğacı çəkilib, tam hazır. Kombi sistemini göstərim, baxın, kombi sistemi. Su bakı, kondisioneri, hər bir şey əlavə olaraq burada, baxın. Belə bir dolab yığılıbdır. Evimiz Abşeron rayon Masazı qəsəbəsində yerləşir. Qiymət 45 min manatla satışa çıxarılıb. Real alıcılarımıza endirim də olunacaq. Ətraflı məlumat üçün 070-330-90 qeyd edim ki, evimiz tam dolu əşya ilə satılır.